Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Anın gününə olan hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən BİGAZ-a verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında sentyabrın 27-sində hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 15-19 dərəcə isti, gündüz 22-26 dərəcə isti. Bakıda gecə 15-17 dərəcə isti, gündüz 24-26 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək, gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-16 dərəcə isti, gündüz 25-30 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə isti, gündüz 13-18 dərəcə isti olacaq.